Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ölənlərə görə 1000 manat qədər pul veriləcək gələn il dəfn üçün bir dəfəlik sosial müavinətin 960 manat olması proqnozlaşdırılır. Oxu24.com xəbər verir ki, bu 2025-ci il üçün büdcə zərfində əksini tapıb. Qeyd edək ki, 2024-cü ilin 6 ayı üzrə dəfn üçün bir dəfəlik sosial müavinətin faktiki orta məbləği 820 manat olub.